Здравствуйте, дорогие зрители, дорогие студенты! Добро пожаловать на мой канал «Уроки русского языка». Мы сегодня с вами будем разбирать урок 5 из 2 класса новой версии. Давайте приступим. У нас обобщающие задания в testовой форме. Будем решать их. Я вам буду объяснять все тесты. Salam əziz izləyicilərimiz, əziz tələbələrimiz, xoş gəlmisiniz mənim rus dili kanalıma. Sizinlə biz bugün 5-ci dərsin izahını verəcəyik. 2-ci sinifin yeni versiya kitabındandır. Ümumi tapşırıqlardır, test formasındadır. Bu bizim dərsimiz. Bir-bir testləri başa salacağım, sizə izahını verəcəm. Gəlin başlayaq. Test 1. Укажите kартинку с изображением ученика. Deyir ki, burada şagird oğlanın şəklini göstərin. Yadınızda saxlayın ki, uçenik bu şagird oğlandır, uçenitsa şagird qızdır. Ona görə biz hansı variantı götürürük? B variantı götürürük. Çünki bizdə uçenik sözünü veriblər. Yəni oğlan şagird. Rus dilində ayrıdır. Oğlan, qız ayrıdır. Uçenik B variantı. Birinci testimiz. Второе задание. Укажите картинку с изображением учительницы. Учительница müəllimə deməkdir. Yəni biz onu göstərməliyik. Kartinka şəkildə ukажите göstərin, изображение də təsvirin. Yəni bizim variantımız C variantı olacaq. Burada müəlliməni görürük. Учительница это C вариант, правильный ответ. Задание 3. Укажите картинку, название которой отвечает на вопрос кто. Bir elə şəkil göstərin ki, hansı ki kim sualına cavab verir. Görürsünüz, kto biz bunda keçmişdik. Kto kim deməkdir? Burada C variantda yalnız insan var. Ona görə C variantı götürürük. Papa deyə bilərik bu adama, dядя deyə bilərik və yaxud da учитель. C variant düzgün cavabımızdır. Это правильный ответ. Дальше, тест 4. Укажите картинку, название которой отвечает на вопрос что. İndi isə nə sualına cavab verən şəkil göstərməliyik. Rus dilində heyvanlarda kim deyirlər, insanlara da kim deyirlər. Yalnız C variantda dəftər görürük, titrat. O nə sualına cavab verir? Düzgün cavabımız C variant. Правильный ответ C variant. 5 тест. Укажите картинку, название которой можно сочетать со словом мой. Elə söz deyir göstərin ki, mənim sözü ilə uyğunlaşsın. Bizdə rus dilində mənim sözünün 4 forması var. Bunu biz 1-ci sinifdə də keçmişdik. Biz burada moy kişi cinsdədir. Biz buradan variantlardan kişi cinsdəki olan bir sözü götürməliyik. Yalnız görürük ki, A variantdan kişinin özüdür. Yəni burada babadır. O da kişi xeylağıdır. Ona görə A variantı biz düzgün kimi götürürük. Çünki digərlər hamısı qadınlardır. Onlarda hamısında maya deməliyik. Yalnız A variantda deyə bilərik moy deduşka. Мой sözü bura uyğun gəlir. Правильный ответ А вариант. 6 тест. Укажите картинку, название которой можно сочетать со словом моя. İndi isə maya sözünə uyğun olanını seçməliyik biz burada. Maya sözü qadın cinsindəndir. Qadın cinsindəki olan sözlər A və ya hərfləri ilə qutarır. Portfel alınmır. Karandaş alınmır. Pinal ilə bitir, alınmır. Bircə ruçka A-dan qutarır. Ona görə bu qadın cinsidir. Mənim qələmim deyə bilərik ki, moya ruçka. C variantı götürürük. Düzgün cavab C. Правильный ответ. Укажите картинку, название которой можно сочетать со словом мое. İndi isə elə söz götürməliyik ki, mayo, yəni orta cinsdə olmalıdır. Rus dilində orta cinsdəki olan sözlər O və Y hərfləri ilə qutarır. O və Y hərfləri ilə sonlanır. İndi baxın, brюки uyğun gəlmir. Yubka A-dan qutarır, uyğun gəlmir. Şapka A-dan qutarır, uyğun gəlmir. Ancaq palto O hərfi ilə bitir. Deyə bilərik mənim paltom, mayo palto. C variant götürürük. Düzgün cavab. C variant. Правильный ответ. Тест 8. Укажите картинку, название которой можно сочетать со словом мои. İndi isə мои ilə düzgün seçməliyik. Мои mənimdir, amma cəm formasındadır. Yəni burada cəmdə çox olan bir şəkli seçməliyik. Görürük ki, A variantda 2 dənə dəftərdir. Tetradi. Qalanları hamısı tək-təkdir. Ona görə A variantı götürürük ki, мои тетрadi. A variant правильный. A götürdük. Следующий, 9 тест. Укажите картинку, название которой можно заменить словом твой. Deyir, elə bir şəkil göstərin ki, onun adını твой sözü ilə əvəz eləyə bilək. Tvoy sənin deməkdir və tvoy kişi cinsdədir.
Biz burada yalnız görürük ki, burada oğlan B variantında oğlan, brat, malçık deyə bilərik, uçnik. Ancaq kişi cinsdə odur. Ona görə B variantı götürürük. Bu sözlə əvəz eləyə bilərik ki, B variant правильно. 10-й тест. Укажите картинку, название которой можно заменить словом он. İndi yenə deyir ki, elə bir şəkil göstərin ki, on sözü ilə əvəz eləyə bilək. On nə demək idi? O deməkdir və kişi cinsdə deməkdir. Biz görürük, yalnız B variantda oğlandır, kişi cinsə aiddir, malçık. Ona görə ondan ancaq zəminit eləyə bilərik. Malçık və yaxud da on. İkisini də deyə bilərik. Yəni, o da deyə bilərik, oğlan da deyə bilərik. B variant правильный ответ. 11-й тест. Укажите картинку, название которой можно заменить словом он. Yəni deyir ki, on sözü ilə əvəz olunacaq bir sözü göstərin. Yəni kişi cinsin bir sözünü göstərməliyik. Kukla olmaz, igruşki olmaz, babuşka olmaz. Bunlar qadın cinsdir, bu cəmdir. Yalnız robot t-la bitir, samitlə bitən sözlər kişi cinsə aiddir. Ona görə robot sözünü uyğunlaşdıra bilərik. Yəni on sözü ilə əvəz eləyə bilərik. A variant правильный ответ. Дальше. 12-й тест. Укажите картинку, название которой можно заменить словом она. İndi ana, o. Yəni qadın cinsində o. Kişi cinsində artıq yox, qadın cinsində. Görürük ki, B variantda yalnız qadındır. Ona görə B variantdan o sözü əvəz eləyə bilərik. Mama burada, учительница, девочка, женщина. Bunlar hamısı yəni qadın cinsində. Yəni B variant yalnız bizə uyğun gəlir. B variant правильный ответ. Укажите картинку, название которой можно заменить словом она. İndi yenə deyir ki, elə bir sözü göstərin ki, ana sözü ilə əvəz eləmək olsun. Yəni o sözünün qadın cinsi ilə əvəz eləmək alınsın. Biz dedik ki, qadın cinsindəki olan sözlər A və ya hərfləri ilə qutarır. Gəlin baxaq. Zayıt C ilə qutarır. Medved məhki znakla qutarır. Slon N ilə qutarır. Bircə lisa A hərfi ilə qutarır. O bizə uyğundur. C variant. Это правильный ответ. Дальше. Тест 14. Укажите картинку, где ученица рисует. Deyir, elə bir şəkli göstərin ki, haradakı şagird qız şəkil çəkir. Biz də görürük ki, только A variantda şagird qızdır və o şəkil çəkir. Поэтому правильный вариант A variant. Дальше. 15-й тест. Укажите картинку, где мальчик плохо поступает. Deyir ki, elə bir şəkli göstərin ki, harda oğlan pis hərəkət edir, pis bir davranış göstərir. Biz görürük ki, C variantda yalnız uşaq pis hərəkət göstərir, nəniyə yer vermir. Ona görə C variant bizim düzgün cavabımızda. Правильный ответ это C variant. Все. Burada bizim testlərimiz bitdi. 15 dənə testimiz idi. Hamısının izahını verdim. Ümidvaram sizə aydın oldu, faydalı oldu. Nələrsə öyrənə bildiniz. Gələn dərs görüşərik. Sağ olun. До свидания. Увидимся на следующем уроке. Всем удачи. Пока.